Bugün 28 aprel tarixi həm də Ümumdünya Əməyin Mühafizəsi günüdür. Bugünün qeyd edilməsi Amerika və Kanada zəhmətkeşlərinin 1989-cu ildə ilk dəfə bədbəxt hadisə nəticəsində həlak olmuş işçilərin anma günü kimi başlanılıb, sonradan bu təşəbbüs Beynəlxalq Əmək Təşkilatı tərəfindən dəstəklənib və 2002-ci ildən Ümumdünya Əməyin Mühafizəsi günü kimi müəyyənləşdirilib. Hazırda bir çox ölkələrdə, o cümlədən Azərbaycanda qeyd edilən bugünün məqsədi istehsalatda bədbəxt hadisələrin baş verməsinin qarşısının alınmasına, sağlam və təhlükəsiz əmək şəraitinin yaradılmasına ictimai diqqətin artırılmasıdır. Muxtar Respublikamızda əməyin mühafizəsi istiqamətində də ardıcıl tədbirlər görülür. Sıradakı sujetimizdə bu mövzudan bəhs edəcəyik. İzləyək. Muxtar Respublikamızda əməyin mühafizəsi tədbirləri diqqət mərkəzindədir. Əmək şəraitinin yaxşılaşdırılması ilə yanaşı, istehsalat mədəniyyətinin yüksəldilməsi istiqamətində ardıcıl tədbirlər görülür. Muxtar Respublikada həyata keçirilən geniş miqyaslı tikinti abadlıq işləri, yeni istehsal və emal müəssisələrinin, xidmət sahələrinin fəaliyyətə başlaması, iqtisadiyyatın müxtəlif sahələrində çalışan işçilərin əmək hüquqlarının qorunması, əməyin mühafizəsi üzrə tədbirlərin həyata keçirilməsini şərtləndirir. Ötən dövrdə Naxçıvan Muxtar Respublikasının Ali Məclisində istehsalatda baş verən bədbəxt hadisələr və onların aradan qaldırılması sahəsində görülən tədbirlər, tikinti sektorunda əməyin təşkili, təhlükəsizlik qaydalarına riayət olunması, tikintidə işlərin keyfiyyətlə aparılması və təhlükəsizlik tədbirləri ilə bağlı keçirilən müşavirələrdə verilən tapşırıqların icrası, əməyin mühafizəsi ilə bağlı uğurlu nəticələrin əldə edilməsinə səbəb olub. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2021-ci il 28 yanvar tarixli sərəncamı ilə təsdiq edilmiş 2021-2025-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramında təhlükəsiz və sağlam əmək şəraitinin yaradılması, həmçinin işçilərin əməyin mühafizəsi qaydalarına riayət etməsinə nəzarət olunması istiqamətində daha geniş tədbirlərin görülməsi nəzərdə tutulub. Hazırda Muxtar Respublikada işçilərin həyatı və sağlamlığına təhlükə yarada biləcək hadisələrin qarşısının alınması üçün profilaktik tədbirlər görülür. Tikintidə aparılan obyektlərdə işçilər üçün sanitar gigiyenik qaydalara cavab verən xüsusi yerlər hazırlanır. Onlar peşələrinə uyğun xüsusi geyim və fərdi mühafizə vasitələri ilə təmin edilirlər. Əməyin mühafizəsi istiqamətində nəzarət və maarifləndirmə tədbirləri ilə bağlı Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən iş sahələrində əməyin mühafizəsi qaydalarına riayət olunmasına dair maarifləndirici seminarlar davam etdirilir. Əmək qanunvericiliyinin tətbiqinə dair maarifləndirici tədbirlər mütəmadi olaraq keçirilir. Əməyin mühafizəsini daha geniş şəkildə təbliğ etmək məqsədi ilə Əməyin Mühafizəsi adlı elektron jurnal rübdə bir dəfə olmaqla Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin socialnmr.az rəsmi internet saytında yerləşdirilir. Əmək münasibətlərinin elektron informasiya sistemi vasitəsilə rəsmiləşdirilməsinə dair seminarlar, həmçinin əməyin mühafizəsi norma və qaydalarına əməl edilməsinə dair işçi heyətlə yerlərdə görüşlərin keçirilməsi də rüb ərzində davam etdirilib. Əməyin mühafizəsi sahəsində həyata keçirilən tədbirlər insan amilinə yüksək diqqət və qayğını özündə ehtiva edir. Əməyin mühafizəsinin təşkili Muxtar Respublikamızda daim nəzarət edilən vacib sahələrdən biridir. Bəzən bir işi daha sürətli yerinə yetirmək üçün tələsirik. Yalnız bu zaman bir şeyi unuduruq. Sağlamlığımız işdən daha vacibdir. İşçi və ya işə götürən olmağınızdan asılı olmayaraq, çalışdığımız iş yerinin təhlükəsizliyini təmin edə bilərik. Bunun üçün də işə başlamazdan əvvəl əməyin mühafizəsinə əməl etməliyik.